Uzun illərin həsrəti bitdi. Qışıda isə bizi doğma diyarlarımızı dilçəyəcəyimiz günlər gəlir. Əməkdaşımız Araz xan qədim Alban manastırı ecazkarlığı ilə seçilən Xudavəngdə olub. Kəlbəcərimizdən hazırladığı reportajı sizə təqdim edirik. Göygöl rayonunun Toğanalı qəsəbəsində istiqamətimiz isə Kəlbəcərədir. 80 kilometr məsafə ayırır bizi Kəlbəcərlə. Bax, bu yolla biz birazdan 27 ildən sonra Kəlbəcərə yola düşəcəyik. Bu yol bizi Murovdağın yüksəkliklərinə aparır. O yüksəkliklərdə isə 30 ilə yaxın idi ki, erməni hərbiçilər dayanırdı. Ömər aşırımı adlanan zirvə isə Kəlbəcər torpaqlarına ayaq basmaq üçün başlanğıcdır. Nəhayət bizi illərdir Kəlbəcərdən ayıran Ömər aşırımına gəlib çatdıq. Burada erməni əsgərləri var idi illərdir. Artıq Azərbaycan əsgərləri bu ərazilərə nəzarət edir. Ərazidə nə erməni əsgərləri var, nə də ki onların postları. Biz isə Kəlbəcərə gedirik. Bax, bu dağları aşıb Kəlbəcərə rahat şəkildə heç bir maniyəsiz gedə bilirik. Murovdağdan Kəlbəcərə doğru irəlilədikcə qarşımıza çıxan ilk yaşayış məntəqəsi Yanşaq kəndidir. İşğaldan azad olunan digər ərazilərdə olduğu kimi burada da evlər tamamilə dağıdılıb, yaşayış olmayıb. Hazırda Xudavəng manastırına gedən yolun üzərindəyik. Burada Azərbaycan hərbçilərinin postu var. Bu postun üzərindən biraz irəlidə Rus sülməramlarının postunu görürük. İncə məqam ondan ibarətdir ki, əgər kimsə Xudavəng manastırına getmək istəyirsə, Azərbaycan postundan icazə almalıdır. Əgər burada icazə verilməsə, heç kəs bu postu keçib Xudavəng manastırına gedə bilməz. Kəlbəcərə səfərimiz zamanı yolumuzu Xudavəng manastırından saldıq. Hansı ki bu manastır 8-9-cu əsrlərdə inşa edilib. Biz manastırın ərazisində ondan artıq abidə görə bilərik. O abidələr elə müxtəlif dövrlərdə inşa ediliblər. Azərbaycan bütün dövrlərdə bax, bu abidəni gördüyümüz kimi qoruyub saxlayıb. Bundan sonra da biz bu abidələrimizi qoruyacağıq. Ölkəmizdə tarixən yaşayan xristiyan dinində məxsus etnik xalqlar və Gəncə Pravoslav Kilsəsinin nümayəndələri də bugün Xudavəng manastırını ziyarətə gəliblər. İndi biz həmin etnik xalqlar nümayəndələrinin, xristiyan nümayəndələrimizin fikirlərini öyrənəcəyik ki, bura gəlməkdə məqsədiniz nədir? Bu qədim Alban bizim kilisəmizdir, bizim udilərin manastırıdır və bizim bu doğma bir dinə aid amillərdən biridir. Bizim üçün xoşdur belənki illər gəlir. Biz istəyirik ki, bunu qayıdaq. Udilər qaytarmaq istəyir bunu. Biz onun nail olacağı. Dövlətimiz də bizə dəstək olur. Çalışır ki, bu manastırın əsirli yerləri qayıdıb gəlsinlər. Bax, bugün burada süfrə də açmışsınız. İstəyərdim ki, bu süfrənin məqsədi ilə bağlı məlumat verərdiniz. 2020-ci ildə Azərbaycan Respublikası çox uğurlu naillərə, yəni ərazi bütövlüyünə nail olduq. Ona görə də biz gəlmişik, bunu burada qeyd edirik. Kəlbəcərə 27 il sonra başlayan səfərimiz qısa oldu. Amma məyus deyilik, çünki yenə qayıdacağıq. Ona görə əzəmətli sıldırım dağlarımız, dərələrimizlə sağollaşmırıq. Hələlik deyirik.
tezliklə yeni qayıdacağıq. Toğrul Məmmədov, Arazxan, Ramin Mehdi, İTV Xəbər.